Salam bir daha uşaqlar. Əsasən indi sadə zamanların testinə baxacağıq və biraz da sürətli şəkildə təbii ki, vaxt etibarilə. Baxırıq dərsdə, yəni digər bir videoda izah eləmişdik uzlaşmada. Dedi ki, when-dən sonra, yəni zaman bağlayıcılardan, şərt bağlayıcılardan sonra gələcək zaman işlənməsi, yəni will-dir, won't-da will-not-un qısa formasıdır. Bunlar olmaz, c-lə yeni çıxırıq. Daha sonra nə gəlibdir? Baxırıq, had entered keçmiş zamandır, keçmiş bitmiş zaman, entered-də keçmiş sadə zamandır. Heal apostroflığı bu nə deməkdir? Shall will deməkdir. Ona görə keçmiş zamanlarla gələcək zaman uzlaşması, ona görə indiki gələcək ola bilər, yəni B variantı. Yəni indiki ilə gələcək, keçmişlərlə də təbii ki keçmişi uzlaşdırmaq lazımdır. İkinci testdə onun kimi when, Jane, baxırıq ki she ill, ikinci sərfə baxırıq həmişə ki gələcək zamandır, demək ki when-dən sonra hansı zaman işlənməlidir? Əsasən indiki zaman, çünki when-dən sonra gələcək də işlənməz. İndiki sansı da goes, digərləri keçmişə aiddir, keçmiş bitmiş və ya keçmiş sadə zaman. Sonra üçdə yesterday keçmiş sadə zaman zaman zərfidir. Baxırıq keçmişə aid olan burada nə var uşaqlar? Have varsa indiki, will gələcək, are indiki. Bu, davam edici zamandır, məhsul növdür. Bu da indiki zamandır, məhsul növdür. Bir de were bought. Bu da keçmiş zamandır. Şöyle bir şey yaddı saxlayın. Cansız bir şey varsa bu məhsul növü hələ kesilməyən bir dərsdir ki, önümüzdə kesiləcəkdir. Məhsul növ də qayda budur ki, to be ve düzəlir. Və bax, canlı icra edir, cansız icra olunur. Məsələn, bu paltarlar aldı, yox, nə olar? Alındı, were bought, yəni bought olmaz, nə olar? Were to be ve üçləndir. Cansız varsa icra olmayacaq, yəni to be ve üçləndir. Dördə sualda onun kimi newspapers, last üstəgəli zaman anlayışı demişdi ki, nədir? Keçmiş sadə zaman, zaman zərfidir. O da isə newspaper, qəzet cansız, yəni özür icra edə bilmir, to be ve üçləndir. Yəni, belə olacaq, to be isə hansıdır bunun? Was, were, newspaper cəmdə olduqsun, were olacaq, were, sonra nə? Brought, gətirildi. Bax, belə olacaqdı. Keçən bazar qəzetlər gətirildi. Bu cür işlənmiş olacaqdı. Sonra, all his luggage, bu da tomorrow, gələcək zamanda, amma yəni luggage icra etməliyi üçün məhsul növdə olacaq. Yəni, shall be, will be, which, o da ki, will be packed, qablaşdırılacaq deməkdir. 6 da onun kimidir, məhsuldur. Sonra 7-də, 8-də, 9-da yenə, bəli, agreement baxırıq. Cansızlı icra olmayacaq, yəni will gələcək zamandır, when-dən sonra indiki zaman tələb edəcək. Is signed, imzalananı, when imzalananda nümayəndə heyəti Londona gedəcək deməkdir. Bax, ona görə diqqətli olmaq lazım, cansızlar isə daha çox məhsulda vermək lazım, o da to be və used to be ilə düşədir. 10-cu sualda isə baxırıq, Mary, burada məhsul olmayacaq, böyük ihtimal, amma ola da bilər. Tərcüməyə də baxırıq. When she came to the office, ofisə gələndə came keçmiş zamandır, onu da keçmiş zamanda götürmək lazım. O da ki, hə, burada məhsul yenə növ olacaq. O da was told. Məriyə bütün xəbərlər deyildi. When she came to the office, ofisə gələndə, bax, belə tərcümə olunur. Yenə 11-də məhsul növdür. Olduğuna diqqət edin. 12-də iş will gələcək zamandır. Jane-dən sonra indiki zaman tələb edəcək. O da Mrs. olacaqdır. Yenə baxaq. 12-ni dedik. Gələcəklə gələcək uzlaşması nə olacaqdır? Gələcək zamansa əvvəlki də bağlayıcıdan sonra indiki sadə zaman olacaq. Missis. Əgər Jane avtobusu bıraqsa, o işə gedəcək deməkdir. 12-də 13-də onun kimidir. Bax, gələcək zamansa indiki sadə ilə əsasən uzlaşır. Bax, belə işlənir. Sonra 14-cü sualda nə var? She usually, baxırıq, but yesterday. Yesterday keçmiş zamandır, düzdür, keçmiş sadə zaman hansıdır? Keçmiş sadə zaman bir B-də var, bir dənə də var, D-də var, digərlərində bitmiş zamanlardır sadəcə. Baxırıq, B-nin D-də keçmiş zaman var, ola bilər, yəni B-də. İkinci sərə, usually hansı zamandır? Əsasən indiki sadə zamandır, amma keçmişdə də işlənə bilər demişdi. Məsələ, damiyyəti zaman burada işlətmək doğru deyil, usually damiyyəti zaman deyil, ona görə indiki sadə zaman. Adicə, naharı və gəlirin altını tək edir deməkdir. Ancaq dünən dostlarından bir yerdə etdi deməkdir. Bax, belə işlədəcəksiniz. 15-ci sualda da yenə usual var burada. Daha sonra yesterday, yenə indiki sadə zaman, sonra had keçmiş sadə zaman. Bax, bu cür işləyəcək. Yesterday görə keçmiş sadə, usual-a görə indiki sadə zaman işlənər. Daha sonra yesterday keçmiş sadə zamanında sualını dildən veririk 16-da.
Evet, dinlen sual verende which we bre qaydır, yani had qaydır olur have. Yani yesterday, onun için yani keçmiş sadece dinlen. While'dan sonra keçmiş zaman var. Demek ki keçmişlə uzlaşar dinlen. Bax belə uzlaşdırmaq lazımdır. Əsasən belə olur. Sonra bax görürsünüz yenə burada məhsul növü var. The documents sənədlər baxırıq. By the last year, by tərəfindən deməkdir. Artıq burada məhsul növ olduğunu biləcəyik. Həm də sənədlər özü icra etməz. Nə olacaq? Keçən birinci günü sənədlər imzalandı. Bu şəkildə olacaqdır. Were signed, C variantı. Bu cür işlətmək lazımdır. Yəni, əsas bunları diqqət eləsəz testdə rahat yaza bilərsiniz.